Azərbaycan tarixinə qanlı hərflərlə düşən 20 yanvar faciəsindən 29 il ötür. 1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə keçmiş Sovet ordusunun hərbi hissələri Bakı şəhərində müstəqil dövlət yaratmaq və öz suverenliyini əldə etmək üçün ayağa qalxan dinc əhaliyə qarşı misli görünməmiş qətliam törədib. Bu qanlı cinayət insanların azadlıq eşqini söndürə bilməyib, xalqımız qanı bahasına da olsa öz dövlət müstəqilliyinə qovuşub. 29 il əvvəl Azərbaycan xalqına qarşı törədilmiş cinayət əslində bəşəriyyətə, humanizmə, insanlığa qarşı həyata keçirilmiş dəhşətli terror aktıdır. Bu faciədə 147 Azərbaycan vətəndaşı şəhid olub, 638 nəfər yaralanıb və xəsarət alıb, 841 nəfər qanunsuz olaraq həbs edilib və nəticədə insan hüquqlarına dair bir çox beynəlxalq sənədlərin, o cümlədən Ümumdünya İnsan Hüquqları Bəyannaməsinin tələbləri kobudcasına pozulub. Bakıdakı 20 yanvar hadisələrindən sonra Azərbaycanın Moskvadakı daimi nümayəndəliyinə gələn ümumilli lider Heydər Əliyev keçirdiyi mətbuat konferansında bu vəhşiliyi kəskin şəkildə pisləyib, Əliyevin xalqa qarşı törədilən terroru hüquqa, demokratiya, insanlığa zidd aksiya adlandırıb. Hələ Sovet imperiyasının mövcud olduğu bir dövrdə əbədi öndərimizin bu cür bəyanlıqla çıxış etməsi bir daha sübut etdi ki, siyasətdə böyük addımları dahi şəxsiyyətlər atır. Şəhidlər ölmür, onlar bizim qəlbimizdə əbədi yaşayırlar deyən Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev də 20 yanvar şəhidlərinin xatirəsinin əbədiləşdirilməsi, adlarının ucaq tutulması, o cümlədən onların ailələrinin sosial müdafiəsinin gücləndirilməsini daim diqqət mərkəzində saxlayıb, bu istiqamətdə mühüm tədbirlər həyata keçirilir. Milli birlik və vətənpərvərliyin simvoluna çevrilmiş 20 yanvar faciəsi öz suverenliyi uğrunda apardığı mübarizənin şərəfli tarixidir. Hər il faciənin il dönümündə milyonlarla insan paytaxtın ən yüksək nöqtəsində salınan şəhidlər xiyabanını ziyarət edir, qəhrəmanlarının xatirəsini anır. Şəhidlərin əziz xatirəsini dərin ehtiramla yad edərkən, əbədi öndərimiz olan Heydər Əliyevin bu fikirləri bir daha yada düşür. 20 yanvar faciəsində həlak olanlar xalq qəhrəmanlarıdır. Onlar millətimizin qəhrəmanlarıdır. Allah bütün şəhidlərimizə rəhmət etsin. Azadlıq, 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 azadlıq. İstoriz var. Ey qaçıq, neyin edin onu? Öldür, məni də qaymam, açıq, yaşıq. O Dibroy, kümini növəki? O Dibroy. Eşiğimin direği oğlum, kız gelinimin bezeyi oğlum, elimin obamın ikidi oğlum, duy ananın feryadını, dur duy ananın feryadını balam, anan derdini dözebil mi, sen neden üzebil mi, ya bu bir çare ananın yalnız koydun. Seni güllü vuran yerde namerdi, namerdin eli əsəydi. Allah nefesin keseydi, gözü kör olaydı balam. Ah yerim buydu. Namerd vurdu gülləsənə, mən çattım son nefesinə. Bir yıl yeri sana uzandı, sanmadı hedefi hele cavandı. Allah'ım nece ağırıymış bala derdi. Duygu satının hayalını kururdum balam. Rakam gittim bu dünyada, nece de nece nece cavan. Ah ben indi bu dertli başa kana koyum. Dert bir
Nədir olsa onu çəkməyə nə var? Ah, dərdin hansı birini çəkir? Vətən dərdi, el dərdi. Yoxsa baba dərdi. Balam, yatma, qalx balam. Ay, lay deyərdim yatasan. Qızıl günə batasan. Lay, lay deyirəm, oyamam, nəsan. Ah, nə fayda, avqala qəlb olmasan. Sil, sil göz yaşlarını, ağlama heç vaxt. Şəhidlik ucadan ucadır ana, toy üçün aldığın o tərxın ana. Boyaq saçlarını elə gəl ana. Demək ki, bu nə yazıdır? Ağlama şəhid anası. Allah oğlundan razıdır. Ağlama şəhid anası. Saçın dərddən ağarmasın. Ömrünü duman almasın. Gözün yolda qalmasın, ağlama şəhid anası. Gileylənmə talihindən, kədəri at ürəyindən, yaş silinsin gözlərindən. Ağlama şəhid anası. Şəhidlər ölmür, yaşayır, haqq dərgahına ucalır, ürəklərdə yuva salır. Ağlama şəhid anası. Sızan sargıya, bu Allahsız qurğuya ağlar, qəlb ağlar. Bu qara yazılara, bu çorpa quzulara, qəlb aslan qızır, ağlar, qəlb ağlar. Qərənfil şəhid qanı, ağlar, qərənfil ağlar. Ağlar, illət meydanı, ağlar, qərənfil ağlar. Düşmən cümləsinə qurban gedərkən gözünü sabaha dikdi şəhidlər. Üç rəngli bayrağı öz qanları ilə vətən torpağına çəkdi şəhidlər. Yaşadık diləyimizdə, bir yumruğa döndük o gecə bizdə. Yıxıb köləliyi ürəyimizdə, cəsarət mülkü tutdu şəhidlər. Olumda iller öptü ne?
yayıp gör nə vaxtdan səsləyir torpağın səsi, torpağın səsi. Müstəqildir Azərbaycan, onun nurlu dövrü var. Sərhədində məğrur oldu bizim oğullar. Müstəqildir